Nardan orqanizmdə də böyük təsiri var. Nar şirəsi, həm qabığı tibbi əhəmiyyətə malikdir. Belə ki, nar şirəsi şəkərli diabet xəstələri üçün, anemiyalı xəstələr üçün qanartırıcı kimi tibbi əhəmiyyəti vardır. Son 3 ildə Göyçay rayonunda 1500 hektardan artıq nar bağı salınıb. Yeni istehsal müəssisələri fəaliyyətə başlayıb. Hər il orta hesabla 45-50 min ton narın istehsal olunduğu Göyçayda hazırda 3740 hektar nar bağı var. Bağlarda əsasən gülövşə, vələs, şəndi, şirin, bala mürsəl sortları əkilib. İstehsal olunan narın yarıdan çoxu xarici bazarlara, əsasən Rusiya, Ukrayna və Gürcüstan bazarlarına çıxarılır və bu meyvədən nar şərabı, nar şirəsi, nardança və digər qida məhsulları hazırlanır. Qeyd edək ki, nar məhsulu Azərbaycanda Göyçay narı brendi adı altında satışa çıxarılır. Bundan əlavə Göyçay eyni zamanda narı ilə yanaşı xurmanın da vətənini çevrilib. Ölkəmizdə istehsal olunan xurmanın 20%-dən çoxu Göyçay torpaqlarında yetişdirilir və eyni zamanda Göyçay ixracatçıları tərəfindən 25%-dən artıq məhsulun ölkə üzrə istehsal olunan məhsulun 25%-dən artığı Göyçay ixracatçıları tərəfindən ixrac olunur. Keçirilən bayram tədbirində minlərlə rayon sakini, millət vəkilləri və diplomatik korpusun nümayəndələri iştirak edib. Bu bayramın mən deyərim çox böyük həm iqtisadi, həm də siyasi mənası var. İqtisadi mənası ondadır ki, təkcə Azərbaycanda deyil, dünyanın bir çox ölkələrindən gəlmiş insanlar öz gözlərindən görürlər ki, yəni narın vətəni Göyçaydır və bu sahədə Göyçanın çox ciddi iqtisadi nailiyyətləri var. Təşkil edilən bayram Göyçayda meyvəçiliyin və turizmin inkişafı baxımından böyük əhəmiyyət daşıyır. Həm yerli əhalinin, həm də ölkəmizə gələn qonaqların böyük marağına səbəb olan Nar Bayramı bir daha sübut edir ki, Azərbaycan öz mədəni irsinə, adət-ənənələrini qoruyub saxlamaqdadır. Rayonlarımızın gözəlləri Göyçay, Göyçay rayonu və Göyçay rayonunun içərisində olan gözəl festivallardan biri Nar festivalıdır. Və dostlar burada, qohumlar burada. Xarici vətəndaşlar gəliblər, burada əminəmanlıq varsa həyat var. Bu bayram həm də Azərbaycanın dünyada təbliğinə xidmət göstərir. Nar bayramı vasitəsilə ölkəmiz ildən ilə daha çox turistin marağını cəlb edir. Qonaqlarla yanaşı əcnəbi turistlər də festivalda iştirak edərək bayram tədbirinə qatılıblar. Əslində biz Azərbaycana qonaq gəlmişik. Bu festival çox xoşumuza gəlib. Sevindirici hal odur ki, burada çox sayda insan gördük. Və hər kəsin mədəniyyətə və məhz nar mədəniyyətinə necə hörmətlə yanaşmasının şahidi olduq. Hamı bilir ki, nar Azərbaycanın milli məhsuludur. Rusiyada da Azərbaycanı nar ilə əlaqələndirirlər. Və təbii ki, ən keyfiyyətli nar şirəsi də Azərbaycandadır. Çox sağ olun ki, bu mədəniyyəti dünyaya çatdırırsınız. Sonda rəngarəng bayram konserti ilə davam etdirilən festivalda incəsənət ustalarının ifasında mahnılar oxunub, rəqslər nümayiş etdirilib.